O adamlar özləri kimlərinsə haqqın yiyib, kimlərinsə pulun yiyib, o adamların adından istifadə edirlər. Daxili İşlər Nazirinin rəhbərinin adından istifadə edirlər. Ondan sonra böyük e, vəzifələrdə olan adamlardan istifadə etməklə güya ki bütün respublikanın hüquq mühafizə orqanları bu adamlara, bu adamların sözü ilə oturubdurur, bunların sözü ilə Bu işlərə baxır. Kanalımıza müraciət edən Qasımzadə Kazım, qardaşı Cəlal Hüseynovun şərlənlənərək 16 il müddətinə azadlıqdan məhrum edilməsi haqqında şikayət ünvanlayıb. O bildirib ki, qardaşını həbs etdirən Şıxalıyev Vaqif və Zärgərov Vahid Daxili İşlər Naziri Vilayət Eyvazovun və digər vəzifəli şəxslərin adından istifadə edərək istədiklərini həyata keçiriblər. Ətraflı 20 gündən çoxdur qanunsuz həbsinə etiraz olaraq aclıq elan edən Hüseynov Cəlalın qardaşında nə işədək? Mən Qasımzadə Kazım Əsəf oğlu. Müraciət edirəm bütün ictimaiyyətə, müraciət edirəm ölkə rəhbərinə. Mənim qardaşım Hüseynov Cəlal Əsəf oğlu 2018-ci ildən qeyri-qanuni şərəmlənmə yolu ilə həbs olunub. 178.3.4-cü maddəsi ilə guya küllü bir dadə pul mənimsəyib. Amma bizim araşdırmalarımız göstərib və bizim öyrəndiyimiz göstərir ki, bu heç də bu qədər pulu mənimsəyə bilməz, mənimsəyib də. Burada olan şahid elyən ona, yəni ona şərbətdən atanlar, o adamlar özləri kimlər isə haqqını yiyib, kimlər isə pulun yiyib. o adamların adından istifadə edirlər. Daxilişler Nazirinin rəhbərinin adından istifadə edirlər. Ondan sonra büyük e, olan adamlardan istifadə etməklə güya ki bütün Respublikanın hüquq mühafizə organları bu adamlara bu adamların sözüyle oturup durur, bunların sözüyle bu işlere bakır. Ama ben objektivliğe, Respublikada olan real kanun e, kanunvericiliğe inanan kimi bir şahs kimi kardeşimin hakkında müraciət edirəm. Xahiş edirəm 22 gündür ki o azlıq aksiyası keçidir. Vəziyyəti çox ağırdır, vahimdir və bildirmək istəyirəm ki, bütün e, orqanlara, bütün əlaqədar orqanlara şikayət etmişəm. Və şikayətimizdən hələlik heç bir nəticə yoxdur. 10 busman təşkilatına və Qırmızı Xaç cəmiyyətinə şikayət etmişəm. Hal-hazırda o Bakı e, penitensiar xidmətinin 15 saylı cəza çəkmə müəssisəsindədir. Və bildirirəm ki, Bu vəziyyətin haqqının adalətinin alınmadığına görə, olmadığına görə, haqqının itdiyinə görə, şərb böhtan nəticəsində qeyriqanuni həbs olunduğuna görə sizdən xahiş edirəm, artıq dərəcədə dövlət yetkililəri bir vətəndaş olaraq və yaşlı atamın, anamın, valideynlərimizin adından müraciət edirəm. Onun bu işdə, bu haqq yolunda haqqının bərpası olunmasına ötürü köməkli göstərəsiniz. Biz bir neçə dəfə müraciətlər etmişik alaqadar orqanlarla alaqadar orqanlara müraciət etmiş etməyimizə baxmayaraq hələ bir nəticəsini görməmişik. Və bildirirəm ki 2018-ci ildə qardaşımın üzərinə ağır cinayətlər Bakı Ağır Cinayətlər Məhkəməsi Ağ İstintaq Qrupunun Bakı Şəhər Baş Polis İdarəsinin istintağında deməli orada onun üzərinə ağır ə, cinayət cəza maddəsi qoyulmuş 178-ci 3.4-cü maddəsi qoyulmuşdur. 2020-ci 20 ilin e, iyun ayında isə Bakı Ağır Cinayətlər Məhkəməsində ona ağ, e, ona küllü miqdarda vəs pulun mülkiyyəti adı, adı adı altında heç bir obyektivlik olmadan, isintaq düzgün aparılmadan, isintaq zamanı bir neçə müstəntəqin dəyişilməsi və o pulların guya harada necə verilməsi haqqında bizim vəsadətlərimizə baxılmadan heç bir qanunverici yollarla bizim şəhidlərimizə baxmadan və onu ittiham edib 16 il həbs cəzası vermişlər. Sizdən yenə də xahiş edirəm. Onun vəziyyəti çox ağırdır. Hal-hazırda penitensiar xidmətdə azadlıq aksiyası keçirir və ona köməkli göstərməyinizi, bu haqq işində ona yardım etməyinizi sizdən rica edirəm, sizdən xahiş edirəm. Qardaşım ümumiyyətla biznes əlaqələri var idi. Onun Məyan qədər Birləşmiş Ərəb Əmirliklə, Saudi-Ərəbistanla, digər Ərəb ölkələrlə, Ərəb dili olduğu üçün tərcüməçilik etdiyi üçün onlarla əlaqəsi var idi və təbii ki, orada biznes əlaqələri də qururdu. Bu adamlar ki, var ona şərbətən atan adamlar, o istintaq vaxtı ittiham qaldırılanlar, Şixaliyev Vaqif, onun Zərgərov Vahid və bunun kimi bu adamlar şahidlər əsasında, iddiaları əsasında güya pul mənimsəməsi haqqında ona e, cinayet cədası verilmiştir. Ne Or ki, o, orada iddiamlara gösterdi ki, e, o rəqəmlər inanılması, inanılmaz dərəcədə böyük rəqəmlərdir. Valla bir kiçik ülkenin büdcəsi qədər 16 milyon manat güya bu pul mənimsiyib. Bunu harda demiyorlar? olar, bunu nə də, nə, bunu e, iddiamı subut eləmək olar ki, bu qədər pulu bu mənimsəyib. Buna bu pulları vermişlər, əvəzin almamışlar. Yaxşı bu pulu əvəz edən vermisən. Bir istəsən əvvəlcədən 50.000, 100.000 verəndə bəy qaytarmadığı təqdirdə o həmin onun müqabilində mal gətirmədsə, təqdirdə necə ola bilər yenidən pul vermisən. Və yaxud da ki, orada əsasən iddiaçı tərəflərdən biri və partnyorlardan biri olan Ərəblərin addarı hallanmır. Niyə onlar istinaca cəlb olunmur? Halbuki o Ərəblərlə o adamlar Ərəblərlə iş görmüşlər. Onlarla barter mübadilələri etmişdirlər. Ondan sonra buradan at göndərmişdirlər əvəzində telefonlar, digər məlumatlar, avtomobillər və ya başqa bir şeylər sənaye məhsulları gətizdirmişlər. Amma burada qardaşımın da müəyyən faiz çatmalı idi. Həm tərcümətçilik, həm də ki bu işdə bunlara vasitəçilik etdiyi üçün bu bu məbləğ müəyyən məbləğ 1%-dən 3%-ə qədər də öz payını almalı idi. Hal bu ki onun o qədər o adamlarda, o pulda, o işdə iştirakçı olmuyor və o pulu da mənimsəmir. Bizim ya yəni bizim özümüzün apardığımız araşdırmalar, mantiqi araşdırmalar göstərdi ki, bunlar kimlərinsə bu işdəki hansı insanların marağı olub, o biznesdə iştirak ediblər, bunlar onların vəsaitlərini mənimsiyiblər. Ən əsası da həm mənimsəmələri bu Cəlal adı ilə örtbas etməkdir. Bizim bildiyimiz budur. Biz də bunu xahiş edirik. Mən özüm Respublika Prokurorunun 2021-2022-ci ilin mart ayında Resulka prokurorunun şəxsən qabulunda olub bunu ona bildirmişəm ki, cənab prokuror, baş prokuror, yenidən əgər istindad hərəkətləri aparılsa, yenidən bu işə baxılsa, bu işdə obyektivlik üzə çıxacaq. Burada Hüseynov Cəlan bu pulu mənimsəmir. Bu adamlar biz özümüz araşdırmalarımız bunu göstərir ki, bu adamlar kimlərinsə vəsaitin mənimsiyib və bunla örfbasdır edirlər ki, E, pulu bundan örtbas etsin. Ama orada Respublika Prokurorunda, Respublika Hukuk Muhafızı Organı'nda abyektif, işini pazaran, dəqiq bilen Hukuk Muhafızı Organı əməkdaşları var. Biz inanıyoruz ki, onlar bu işi əgər abiyektif açıb göstərə bilərlər. Sonda sizin kanalınız vasıtasıyla bütün Respublika İctimaiyyətinə, bütün hukuk sever, adalet sever, hak insanlara müraciət edirəm. Başta ülkenin bütün yetkililərinə bu işdə bu haqq-adalət işində, haqq-adalətin aşkara çıxmasında Hüseynov, Cəlal Əsəfov oğlunun haqqının batmamasında və uzun müddət bir gəncin qanunsuz, haqsız şərhləmə vəhtan nəticəsində həbsdə qalmamasından ötürü ona köməkli etməsini xahiş edirəm. Bu işin obyektiv açılmasını göstərsinlər və onsuz da müəyyən qədər bu işin açılmasında bizlərə və həm də ki həm də ki xalqımıza göstərsinlər ki, respublikada hüquq mühafizə orqanlarında haqq ədalət var, işi bacaran var və ədaləti aşkara çıxardanlar var. Biz bunu istəyirik.